Azərbaycanda demək olar ki, hər il müxtəlif idman tədbirləri keçirilir. İdman yarışlarına ev sahibliyi edən ölkəmizin idman sahəsində uğurları da danılmazdır. Azərbaycan idmançıları müxtəlif beynəlxalq tədbirlərdə layiqincə iştirak edir və yüksək nailiyyətlər göstərir. XF İdman Klubu da Azərbaycan idmanına töhfə verən klublardan biridir. Klubun yetirmələri istər Respublika, istərsə də beynəlxalq miqyaslı idman yarışlarında yüksək ustalıq nümayiş etdirərək müxtəlif mükafatlara layiq görülüblər. 2019-cu il 4 may tarixində Bakıda keçirilən Dünya Kubokunda klubumuzun 20 idmançısı iştirak elədi. 5 nəfər qızıl medal sahib oldu birinci yerə, 4 nəfər ikinci yerə, 6 nəfər üçüncü yerə layiq görülmüşdü. Bu çox böyük nəticədir. Bundan əlavə özüm mütləq şəkildə kişilər arası döyüşərək 2 versiya üzrə Dünya Kubokunu və Dünya Kəmərinin sahibi oldum. Zal çox qısa müddətdə fəaliyyət göstərir. 2017-ci il oktyabrın 10-dan fəaliyyətə başlamışıq. Buna baxmayaraq bir çox ölkə daxili, ölkə xarici yarışlarda uğurla iştirak edir idmançılarımız. Bir çox idmançımız yığma komandanın üzvüdür artıq. İnşallah bundan sonraki hədəf avqust ayında keçiriləcək, Türkiyənin İstanbul şəhərində keçiriləcək. Yeniyetmələr gənclər arası Avropa çempionatına hazırlığımız davam edir. Bundan əvvəl 2019-cu il İran İslam Respublikasında keçiriləcək. Keçirilən 4-cü beynəlxalq karate festivalında idmançılarımız uğurla çıxış etmişdir. Respublika çempionatında 7 nəfər qızıl medal, Respublika Kubokunun və Respublika daxil turnirlərinin iştirakçıları və qalibləri olmuşdur klubumuzun üzvləri.